Ölmesi özüne ay ölmesi. Bu dünyada ay hiç kes özüne ay ölmesi. Her şeyin güdreti var. Çalıp çapan ol, eğri ol, oğru ol, elden kapan ol. Bizce zalim olma, könül yapan ol. Zalimlerin başı cora bağlı. Ozan Məclisinin yolunu səbirsizliklə gözləyən möhtərəm tamaşaçılarımız, hər birinizi xoş gördük. Dəyərli dostlar, Ozan Məclisində bu dəfə biz
Azərbaycan aşıq sənətinə, söz sənətinə görkəmli simalar bəxş etmiş Tovuz rayonunun Əlimərdanlı kəndinin şair oğlu Cavan Alaydan. Onun yaradıcılığından danışacağıq. Mən məmnuniyyətlə dəyərli qonaqlarımızı sizə təqdim edirəm. Cavan Alayın övladı, ocağının davamçısı və onun yaradıcılığının tədqiqatçısı İftixar Alayoğlu. Eləcə də şairin sözlərini həmişə sazının və səsinin sığalına yatıran dəyərli aşıq Şəhriyar Qaraxanlı. Xoş gördük. İftixar müəllim, şair Alayı bir gənc nəsil necə tanımalıdır, sizin dilinizdən eşidək. Çox sağ olun ki, 30 il keçməsinə baxmayaraq, atamın rəhmətə getməyindən sonra onun haqqında veriliş verirsiniz. Çox sevindiricidir. Bütün ailə üzvlərimizin adından bir daha sizə təşəkkür edirəm. Mənim atam 1942-ci ildə Tovuz rayonunun Əlimərdanlı kəndində doğulub boya başa çatmışdı. Gənc yaşlarından yaradıcılığa başlamışdı. Onun şeir yazmasının səbəbi ola bilsin ki, həm fitri istedad var idi atamda, həm də ki, onun dayısı Əlimərdanlı Aşıq Necəfdən də gələ bilərdi. Atam 1961-ci ildə Gəncə Kənd Təsərrüfatı İnstitutunda təhsil almışdı. Sonrakı devirlərdə öz kəndimizdə mühasib vəzifəsində ömrünün sonuna kimi çalışmışdı. Eyni zamanda da şehirlə, sənətlə çox mütəmadi məşğul olurdu. Onu demək olar ki, Tovuz rayonunda bildiyiniz kimi aşıqlar, şairlər çox olduğuna görə mənim atam çox yazarlarla, çox aşıqlarla mütəmadi dostluq eləyirdi. Tovuzda böyük sənət mühiti var idi, atam da onun bir simalarından biri idi. Çox sağ olun, minnətdaram, qarşıdakı dəqiqələrdə danışacağıq. Mən istərdim ki, Aşıq Şəhriyar da söhbətə qoşulsun. Aşıqlar şairlərin həmişə ən yaxın dostları olublar, könül dostları olublar. Baxmayaraq ki, Aşıq Şəhriyar gəncdir, amma bilirəm ki, ustadlarla həmişə ünsiyyətdə olubdur. Ustadlar, sizdən böyük sənətkarlar, şair Alay haqda söhbət düşəndə nələri qabartdılar, ən çox nələri ön plana çıxartdılar? Olmaz müəllim. Çox sağ olun, mən də salamlayıram, televiziya seyircilərinin hamısını salamlayıram. Çox bir gözəl bir ustadın ömrünə, yaradıcılığına bir həsr eləmişsiniz bu verilişi. Mən şair Alayı görmədim, amma şair Alayı mən onun şeirlərindən, elin dilində onun söhbətləri gəzir. Mənim ustadım Əli Quliyev, bilirsiniz də Əli Quliyevlə, aşıqxanlarla çox mütəmadi təmasda olublar onlar. Rəhmətliyin şeirini də əksəriyyət bu kişi aşıq çox oxuyublar. Mənim ustadım çox gözəl xatırlayır, çox dadlı, duzlu bir adam idi deyir. El adamı idi, xəlq adamı idi, çox səxavətli adam idi. Bir hardansa bir qonaq gələndə, bir şair gələndə onun qulluğunda ürəyincə durarmış. Allah rəhmət eləsin, büyündə biz onun şeirlərini el məclislərində sevə-sevə oxuyuruq, xalq istəyir, onu istəyirlər ki, şair Alaydan oxuyaq. Təbii ki, Qormaz müəllim, şair Alayın yaradıcılığı təsadüfü deyil, o soy kökə bağlanır Əlimərdanlı Aşıq Nəcəfə və o kökdən qidalanaraq çox gözəl şeir nümunələri qoyub gedib bizə. Biz onu bugün sevə-sevə oxuyuruq. Alay çox gözəl bir el şairi olur. Möhtərəm tamaşaçılarımız, bəli, bugün şair Alaydan, onun söz dünyasından bəhs edirik. Qonaqlarımız şairin övladı, onun yaradıcılığının ən yaxşı tədqiqatçılarından, bilicilərindən biri İftixar Alayoğludur. Eləcə də Şəhriyar Qaraxanlı da sazı ilə, xatirələri ilə, ustadlarından eşitdiyi gözəl xatirələrlə bu proqramda şair Alayın o bədii obrazını, sənətkar portretini yaratmağa çalışırlar. Ümidvaram ki, proqramın sonunda şair Alayı həm şəxsiyyət və həm də yaradıcı insan kimi sizə bütövlüyü ilə təqdim edə biləcəyik. İlk olaraq Elməddin Məmmətlinin ifasında Naxçıvan havası ilə başladıq və növbəti bir ifaya keçid almağın tam zamanıdır. Gənc bir sənətkarımızı, son vaxtların ən populyar ifasılarından biri, hörmətli Coşqun Qazaxlını səhniyə dəvət edirik, buyursun.
der sarsar dolalar biçare sarraf. Gün sarsar dolalar biçare sarraf. Bu dünyadan ey, ey gövher şanın ey, ey tapınlar. Namert qayıl ey, ey olmaz haqqın ey, ey payına. İtirdiğin ey, ey yollar şanın ey, ey tapınlar. Gel almayda yerdin alev ayda. İtirdiğin ey, ey yollar çalın ey, ey tapınca. Yine kana atlanır pervane çöldüm. Yine kana atlanır pervane çöldüm. Kaldı her iş rehten bir cane çöldüm. Ağlayar sızlayar divane çöldüm. Dünyadan ey, ey hak divanın ey, ey tapınca. Gel almayda yerdin alem ayda yerdin alem ayda yerdin alem ayda yerdin alem. Bu dünyadan ey, ey hak divanın ey, ey tapınca. Ay tamah etmez ey, ey zerr bayan ey, ey daş kaşa. İnsanlar ömründe çıkayamaz başa. Bahtın daşın ey, ey nerdivanın ey, ey tapınca. Gel alem oyda yer, din alem ayda yer, din alem ayda yer, din alem ayda yer, din alem. Bahtın daşın ey, ey nerdivanın oy, oy tapınca. Xalq şairi Zəlimxan Yaqubla, eləcə də digər dövrün görkəmli şairləri ilə şair alayın həm dostluq olub, həm sıx yaradıcılıq əlaqəsi olubdur. O kitabda var, Zəlimxan Yaqub ön söz yazıb, Tovuzlu Alayı Tanı adlı bir kitabdır və burada xalq şairi Zəlimxan Yaqubun çox gözəl fikirləri var. Deyir ki, Cavan Alayın evi, Səxavətin, ibadətin, sənətin və məhəbbətin, eyni zamanda sazın və sözün evi idi. Bu fikirlərin içində onun
insani keyfiyyətləri də, yaradıcılığı da çox aydın görünür. Zəlimxan Yaqubla dostluq və digər qələm adamları ilə sıx münasibət, gözəl yaradıcı əlaqələr. Bax, bu barədə biraz danışaq. Zəlimxan müəllim, Allah rəhmət eləsin xalq şairimizə. Biz onu əmi kimi tanıyırdıq. Mənim 6 yaşım olanda o bizə gəlmişdi 1982-ci ildə. Atam onu qarşılayanda Tozda saz söz sənətkarlarının hamısını bizim evə yığmışdı. Aşıq Xanlar, Aşıq Əli Əmim, Azafli Mikail, Səlim Sinə Dəftər, Rasim Kərimli, çox yazarlar, aşıqların hamısı bizim evdə qonaq olmuşdu. Biz onda bilmirdik bizim evə gələn kim idi. Bizim mənim yaşım onda az idi. Orada atam bədahətən Zəlimxan müəllimin bizə gəlişinə bir şeir yazmışdı. İstəyirəm onu sizə təqdim edəyəm. Deyir, bir günün qüdrəti bəzən görürsən, əsrə bənzəyib bizə dan gəlir. Bugün bir dostum ilə görüşmüşəm mən, sevinçdən qəlbimə bir umman gəlib. Başında vurğunun odlu ilhamı, dilində qəlbində ustad kəlamı, ləhcəsində avazında baltamı, Borçalıdan bizə bir insan gəlib. Dost dostdursa məncə sənin özündür, hissindir, duyğundur, iki gözündür. Büyün meydan telli sazından sözündür. Çünki ala gilə Zəlimxan gəlir. Onu bədahətən həmin məclisdə atam demişdi Zəlimxan əmmin şərəfinə. Bu dostluq təbii ki, ömrünün sonuna kimi atamla Zəlimxan müəllimin dostluğu qaldı, davam elədi. 2010-cu ildə mən atamın kitabını çıxartmaq ərəfəsində mən müraciət elədim. Məni evinə qonaq elədi. Ön sözündə həmin kitaba yazdı. Xəs qismət olmadı, yubileydə iştirak edə bilmədi. O müəllim məsələlərə görə xəstə idi. Rəhmətli o devirdə xəstə idi. Ona görə də... Yəni o vəfa borcunu ön sözdəki o xoş fikirləri ilə yerinə yetirmiş oldu. Hər ikisini rəhmətlə anırıq. Zəlimxan Yaqubun toy günündə Aşıxanlar, Əli Quliyev, Mikail Azaflı iştirak edib. Atam xatirələrində onu bizə deyirdi. Deyirdi ki, qarlı qış ayları idi. Çox güman ki, səhv eləmirəmsə, fevral ayının ikisi olmuşdu. O həmişə danışırdı atam ki, Aşıxanlar, rəhmətli Üstad Azaflı Mikail, bir neçə nəfər orada indi adı yadımda deyil. Onlar rayonun tanınmış simalarından biri yolçu əmimdə o səfərdə iştirak etmişdi. Spalkom yolçu deyilirdi, onun dostuydu. Və atanızın xatirələrinə istinadən belə bir məlumatımız var ki, ya saz öldürəcək yaxanlar məni şeiri məsələ həmin toyda yazılıb. Bəli. Zəlimxan əmmin toyunu rəhmətli Xanlar əmim, Allah ona rəhmət eləsin, o çox yüksək səviyyədə toy aparmışdı, o şeir də orada yaranmışdı. Həmin toy məclisində dövrün görkəmli sənətkarları, elə bu günündə çox nəhəng simaları kimi xatırlanan Əmrah Gülməmədov, Hüseyin Saraçılı iştirak edirdi. Amma bununla bərabər Aşıxanlar məclisin əsas aşıqlarından biri idi və onun o möhtəşəm çıxışlarından sonra Zəlimxan Yaqub ya saz öldürəcək, yaxanlar məni deyə həmin o məşhur şeiri yazmışdı. Ruhşad olsun deyirik. Şəhriyar Qaraxanlı, istərdim ki, Tovuzun şair alayla dostluq eləyən o məşhur şairlərini, el şairlərini sizin dilinizdən eşidək. Cavan Alay çox bir gözəl mühitdə yaşadı. O mühitdə ki, şair Bəşirlə bir zamanda, şair Fətəli ilə, İsa Cavadoğlu, Səlim Sinə Dəftər, Rasim Kərimli və bunların çox gözəl dərdləşmələri var. O şeirlərdə, bu kitablarda. Mikail Azaflı ilə. Azaflı ilə. Dədə Şəmşirə çox gözəl nəzirələri var. Onun kitabda hamısı var. Mən bir xatirəsini danışım. Bir gün bir toydaymışlar Aşıq xanlarla. Şair Alay bədahətən deyir, xanlar, beynimə bir şeir gəldi. Bunu götür, yaz. O xanların xəddinlə bugün arxivdə qorunur. Orada yazır ki, hansısa qıraq mahaldan bir qız gəlib. Toy evindən vaxtsız gedən canana xəbər verin, əhdin sona qoymasın. Özü alışdırsın, özü söndürsün, ürəyimi yana-yana qoymasın. Gözəllikdə nə lazımdır bir vəfa, istirab, intizar, bir də ki cəfa, özü versin qərarını bir dəfə, mətləbini ona-muna qoymasın. Ayrılığa çələn görəndən sonra, cəllatlıq təbilini görəndən sonra, alayına yara vurandan sonra daha qılıncılığına qoymasın. Allah rəhmət eləsin. Allah rəhmət eləsin, çox sağ olun. Və şairin sözü bütün qapıları açır, bütün könüllərin qapısını açır. Aşığın səsi də eyni ilə, mahal-mahal dolaşır. Yəni, sənətkar olan kəs la məkandır. O sevdiklərinə
vaxtsız vədəsiz qəfil qonaq gəlir. Bir vaxtlar Borçalıya, şair Zəlimxanın toy məclisinə sazı ilə, sözü ilə gedən o dəstənin içində şair Alay da var idi. İndi isə əks marşrutla, deyək ki, Borçalıdan sazını götürüb şair Alayın yaradıcılığına ehtiramını ifadə etmək üçün gələn bir xanım sənətkarımız var. Mən əlbəttə ki, az sonra xanım sənətkarımızın adını məmnuniyyətlə qeyd edəcəm. Amma qısaca olaraq söyləyim ki, o Gürcüstanda, Tiflis şəhərində yaşayır. Yad bir ölkədə, qərib bir məmləkətdə sazı çox ləyaqətlə təmsil edir. Vaxt itirməyək, hörmətli xanım sənətkarımız Aşıq Nargilə Mehdiyevanı səhniyə dəvət edirik. Thank you.
Əziz dostlar, dəyərli ozan sevərlər, bəli, xanım sənətkarımız Nargilə Mehdiyevaya təşəkkürüm bildirirəm. Fəxri havası təqdim olundu həm bu ifanın adı olaraq, həm də bu işin əməli nəticəsi olaraq biz fəxr etdik. Fəxr etdik ki, cürətli bir Azərbaycan xanımı var, Gürcüstanda, Tiflisdə sazımızı, sözümüzü ləyaqətlə yaşadır, gənc nəsilə aşılayır. Turan illərində onu çox yaxşı tanıyırlar, Türkiyə dönə-dönə səfərləri olub, Avropada bu yaxınlarda səfərdə idi, mən sosial şəbəkə üzərindən izlədim, onun çıxışlarında bir bütövlük var, onun çıxışlarında bir ustad yanalıq var, bir xanımlıq, xatınlıq var. Nargilə xanıma, onun şəxsində bütün xanım aşıqlara uğur arzulayıram ki, bu çətin sənətin yükünü zərif çiyinlərində daşıya bilirlər. Uğur olsun deyirəm. Təkcə söz adamları ilə yox, biraz əvvəl bir neçə hörmətli sənətkarımızın adını çəkdik. Şair Alayın çox dəyərli aşıq dostları da var idi. Əli Quliyevlən aşıqanların adı çox çəkildi, amma bu sıra, bu siyahı biraz genişdir. Buyurun. Ümumi Gəncəbasar mahalında nə qədər aşıq var idi, demək olardı ki, mənim atam olan hamısından mütəmadi təmasda idi, onların oturub dururdu. Eyni zamanda bizim, Allah rəhmət eləsin, sazımızın ustadı, böyük sənətkarımız Ədalət Nəsibovun. Çox möhkəm dostu. Çox möhkəm münasibəti var idi. Elə 65 illik yubileyində də axsaqqal yaşında sağ olsun, o, Allah rəhmət eləsin, o devirdə gəldi, iştirak elədi, öz ehtiramını bildirdi. Yəni, sazı demək olar ki, üstünü Ədalət Nəsibovla çox əlaqələri var idi. Öz kəndimizdən, xanlar əmrindən, ələmin daimi bir yerdə idilər. Ələm, Allah can sağlığı versin. Məsələn, bizim yanımızda oturmalıydı, asaqqal kimi. Bizim ustadımız, əməkdar incəsənət xadimi ələmimiz oturmalıydı. İndi o müəllim məsələlərə görə o biraz sağlığından. Allah ona şəfa versin. Biz onların gözünün qabağında böyümüşük. 94-cü ildə Azərbaycanda məlum hadisələr var idi müharibə devrində. Atam gecə qalxdı, mənə dedi ki, bir şeir gəlib sinəmə, onu yazmaq lazımdır. O devirdə də şıx yox idi. Çırağın şığına mən onu yazdım, o dediyi şeirləri, mən qələmə aldım. Onu səhərsi ələmə təqdim elədi ki, bu şeiri oxuyarsınız. Orada Kərəmi Aşıq Əli. Buyurun, bəlkə yanınızda qalıbsa. Yadımdadır, o Aşıq Əli bir Kərəmi çalgınan. Onu mən, o şeirin mirzəliyini mən özüm etmişəm. 94-cü ildə yazdım onu. Ələm Allah can sağlığı versin. Ələm onu atam rəhmətə gedəndə anamla mən yanındaydıq. Orada vəsiyyət eləmişdi ki, atam bu şeirlə məni dəfn eləsinlər. Deyir, bu dəli könlümün ağlar sağıdı. Aşıq Əli bir Kərəmi çalgınan. Görürsən ki, devran bizə yağıdır. Xan Kərəmi yad ehtiyada salginan. Aşıq Əli bir Kərəmi salginan. Ayrıldı Gəncə tək el obasından. Usurtdu tərlanı öz yuvasından. Eşq əhli doyarmı qəm havasından. Xan Kərəmi yad ehtiyada salginan. Aşıq Əli bir Kərəmi salginan. Ərzurumda bürəm-bürəm Qarabağ. Sinəm üstə tüğyan edən Narabağ. Əhsili kimi üzü dönmüş yara bax, Xan Kərəmi yad ehtiyada salginan, Aşıq Əli bir Kərəmi salginan. Lələ hana karvan çəkə yollara, Müjdə verə bu pozulmuş hallara, Qurban olum sazığındakı xallara, Xan Kərəmi yad ehtiyada salginan, Aşıq Əli bir Kərəmi salginan. Hamı bilsin bu xalqımın ahıdır, Göydə ünü, yerdə qibləgahıdır, Tovuzlu alayın səcdəgahıdır. Xan Kərəmi yad ehtiyada salginan, Aşıq Əli bir Kərəmi salginan. Dəyərli dostlar, möhtərəm tamaşaçılarımız, bəli, Şəhriyar Qaraxanlının söhbət kürsüsündən səhniyə dəvət eləyəcəm. Əslində, Aşıqın işi saz əlində öz missiyasını uğurla yerinə yetirməkdir. Ləli cohər mətahından düşüb qara daş olmaz. Düz deyiflər qurt quzu ilə bir yerdə yoldaş olmaz. Ocaq yanar külü qalar isindirər canını, amma onda günəş kimi ömürlü atəş olmaz. Namərdlərdən kişi çıxmaz qoşulsa da cərgiyə, namərd olan bədəməlin çətin ata tərgiyə, bir nakəsin bəxt ulduzu ucalsa yerdən göyə, yenə onun əsli qıtdı iqtidarı baş olmaz. Bülbül gülə nəğmə deyif onun aşığı olar, Pərvanə də ömrün boyu şan başına dolanar. Yaranmışdan təbiətdə hər şeyin öz yeri var. Keçəl qaz da gölə düşər, amma yaşılbaş olmaz. Adım Alay Əlmərdanlı doğma məkanım mənim. Ustada rəhmət.
Adım Alay Əlmərdanlı doğma məkanım mənim. Şərəfimdir, şöhrətimdir Azərbaycanım mənim. Bu şərəfə, bu şöhrətə qurbandı canım mənim. Onsuz mənim ömrüm boyu bir günüm də xoş olmaz. Belə dost bağından bir gül dərdim, bir gül dərdim. Hem dost bağından bir gül dərdim. Hem ətrim ağa xoş göründü, xoş göründü, xoş göründü. Yaş görüldü ay sonam, yaş görüldü ay sonam, yaş görüldü ay sonam, yaş görüldü. Dost bağından bir gül derdim, ətrim ana hoş göründü. Nazlı yardan, nazlı yardan ayrı düştüm, gözlerimde yaş göründü. Belə halı cavanlığım hanım, ay hanı cavanlığım hanım. Olmuşam qəm pasibanı, leyli leyli, leyli leyli, leyli leyli. Yetişdim ömrüm xəzanım, arxasınca qış göründü, qış göründü, qış göründü, qış göründü. Hanı cavanlığım hanı, olmuşam qəm pasibanı. Yetişdi ömrün xazanı, arxasınca, arxasınca qış göründü. Yeah.
qəlbim səndə, ey qəlbim səndə, ey qəlbim səndə. Ay bu dünyanı düşünəndə, düşünəndə hər şey mağa boş göründü, boş göründü, boş göründü, boş göründü. Alayam dert diyem ben de, garipsedi kalbim sende. Bu dünyanı, bu dünyanı düşünende her şey bana boş göründü, her şey bana boş göründü. Möhtərəm tamaşaçılarımız, bəli, Dubey Tavası təqdim olundu. Aşıq Şəhriyara təşəkkürümü bildirirəm və söhbət kürsüsünə dəvət edirəm. Bugün həm aşıq kimi, həm bir, deyək ki, həssas insan kimi bir şair haqda, bir el adamı haqda danışmaqda təkcə onun övladı və tədqiqatçısı deyil, həm də Şəhriyar Qaraxanlının da fikirləri çox önəmlidir. Sözlə sazın qardaşlığı, bax bu yerdə bir daha qoy özünü təcəllə etdirmiş olsun, ifadə eləmiş olsun. Şair Alay çox yaşamadı, amma yaşadığı müddətdə xalqın rəğbətini qazandı, tanımış qələm adamları ilə dostluq elədi. Bayaq biz danışdıq Şair Səlimin, Fətəlinin, Həsən Mülkülünün, İsa Cavadoğlunun, Mikail Azafının, neçə-neçə şair Kəmsavadın sevgisini qazandı, dostluq elədi, onlarla şeir yaradıcılığında üz-üzə gəldilər. Çoxlu nümunələr yaranıb ki, onlar bugün müasir poeziyamızda da öz gərəkliliyini qoruya bilir. Bəhmən Vətənoğlu ilə, yəni bu siyahını çox genişləndirmək olar. Heç rəva idi mi ki, onu belə deyim, 30 il axtarmayasan. Yəni ölümündən keçən bu vaxt ərzində ilk böyük televiziya verilişi məncə Ozan Məclisindən gəldi və ölümündən sonra 2 dəfə yubiley keçirildi. Həmin yubileydə şairlər, ziyalılar iştirak eləyirdi. 2007-ci ildə atamın doğma kəndimizdə, doğulduğu kənddə yubileyi keçmişdi. 65 illik yubileyi. Allah yenə rəhmət eləsin. Zəlmixan əmi o məclisi giriş sözündən başladı. Ustadımız Əli Quliyev, Allah şəfa versin, o istiqamət verdi. Allah rəhmət eləsin. Nəsibov, Ədalət orada iştirak elədi. Ondan sonra, 5 il sonra, 2012-ci ildə yenə də Allah rəhmət eləsin, Rənirə xanım Paşayeva təşəbbüsündən Mahanı teatrında 70 illik yubileyi keçirildi. Orada kitabda ön sözü yazan Tovuzlu Alaya tanı ifadəsi bizim professorımız Nəsir Əhmətli o kitabına təqdim elədim. O kitabın adını o seçdi. Nəsir Əhmətli. Orada Məhərrəm Qasımlı professor aparıcılıq elədi. Aşıqlara da öz təşəkkürümü bildirirəm ki, mənim atamın şeirlərini onlar yaşadırlar. Məndən çox onlar elə çatdırırlar. Onların hər birinə mən öz təşəkkürümü bildirirəm. Çox sağ olun, minnətdarlığımı bildirirəm. Və Aşıq Şəhriyar da yekun fikirlərini çatdırsın, buyursun. Şair Alayın, Qormaz müəllim, çox şahəli yaradıcılığı olub. O mənada ki, orada çox gözəl gəraylılar var. Çox gözəl qoşmaları var, ustad namələri var, divaniləri var, cığalı təcnisləri var, dodaq dəyməz təcnisləri var və hətta gözəl qəzəlləri var, rübayiləri var. Rəhmətli Dastançı Əli deyirdi ki, yazırdı ki, tonlarım rəflərdə yatıb qalınca bircə misram dildə gəzə bəsimdir. Nə qədər ədəbiyyatımız var, sazımız var, sözümüz var, Şair Alay yaşayacaq. Şair Alaya Allah rəhmət eləsin və o həmişə haqqın tərəfində olan şairimiz olub. Bir şeirində deyir, əlim qələm tutub ağlım kəsəndən heç haqqın adını danmamışam mən. Dolanmışam yaxşıların başına, yamanlar oduna yanmamışam mən. Sevib sevilmişəm qədir bilənlə, düz ilqara düz peymana gələnlə, məhəbbəti saxta üzə gülənlə nə alışıb nə də sönməmişəm mən. Tavuzlu alayam belədir təbim, xoş arzu duyğu ilə doludur qəlbim. Dostlara bağlıdır eşqi mətləbim, dostlarsız adımı anmamışam mən. Ustada rəhmət, sizə can sağlığı. Çox sağ olun, minnətdaram. Dəyərli dostlar, möhtərəm televiziya tamaşaçıları, bax beləcə bir efir saatının da sonuna gəlib çatdıq. Ozan Məclisi olaraq proqramın qayəsi xalq yaradıcılığını, elin tanınmış şair və aşıqlarını işıqlandırmaq, folklorumuzu, ənənəmizi yaşatmaq və beləliklə də gələn nəsillərə urvatlı şəkildə çatdırmaqdır. Elə bilirəm ki, Şair Alayın şeirlərinin, onunla bağlı xatirələrin fonunda gözəl bir görüşün şahidi ola bildiniz. Vaxtınızı bizə ayırdığınız üçün
Ümid edirəm ki, təəssüf hissi keçirməyəcəksiniz. Əziz dostlar, bəli, bizə ayrılan vaxt başa çatır. Gözəl iki sənətkarımızı səhniyə dəvət edəcəyik. Həm Şəhriyar Qaraxanlı, həm də onun uğurlu tərəf müqabili hörmətli müəllimimiz Elməddin Məmmətli qoşu oxuyacaqlar. Şair Alayın şeirini, sazlarının və bir daha bu sevə-sevə işlətdiyim ifadəni yenə səsləndirirəm. Səslərinin sığalına yatıracaqlar. Beləliklə də Ozan Məclisinə ayrılmış efir vaxtı öz işini yekunlaşdırmış olacaq. Yenidən bir başqa söz adamının, yaradıcı insanın sözünün və sənətinin işığında görüşmək arzusu ilə deyirəm. Sağ olun, salamat qalın. Çavanalay qüdrətinə
elə göstər sənətini, ay sənətini, ay sənətini. Gözəllərin afətini, afətini, gözəllərin afətini. Almaq olmaz ay qadasın, almaq olmaz ay qadasın, ay ay qadasın, ay ay qadasın, ay ay qadasın. Gözəllərin afətini amaral almaq olmaz ay qadasın, almaq olmaz ay qadasın, ey.